Salam değerli dostlar, her vaxtınız xeyirli olsun. Bugün de Zabrat kəsəbəsində qonaq gəlmişik. Zabrat dairəsindən irəliyə doğru, Üzü Məhəmmədi kəsəbəsinə doğru yol kənarından harasa 50-60 metr məsafədə qupçalı, kanalizasiyalı 4 otaq, 8 daş kürsüdə həyətin satışə çıxıb. Həyəti gördük ki, genişdir, 2 maşın çox genişliklə, rahatlıqla yerləşir. Yan tarafına geçmiyor. Enli yeri var. Eve tam dövre vurmağı mümkündür. Kombi hattı çekilibdir. İçeride son tamamlanmış işler gelir inşallah. Aboyla azadı vurulub. Təmizlik işler kaldı. Təmizlik işlerinden sonra ev tam hazır vəziyyətdə satışa çıxacaq. Gül çekmek için yerler saxlanılıb. Daxil olduq evin içərisinə. Vakit tezə vurulub, par-par yanır. Bura mətbəxidir, mətbəxin ölçüsü 380-in 360-adır. Bura deçki deyək biz. 360-ın 370-ə deçkidir. Əsas məsələ qonaq otağıdır. 6 metrin 370-ə ya 380-ə. İki tane yatak otağımız kaldı. 4'ün 360'a. Bir yatak otağıdır. 5'in 360'a. Diğer yatak otağıdır. Burası geniş koridordur. Burası sanitar qovşağı dediğimiz məkandır. Videosuna kadar baktığınız için size teşekkür ederim. Kanala abone olup destek almayı unutmayın.